diqqəti cəlb edəcək ekstrem bu havasını bizə yaradacaq hərəkətlərin şahidi ola bilərik. Biraz da xəfif formada da, mən biraz çox belə qabartdım. Daha yüngül, bəli. Amma o həmin o qabartdım. Məsələləri kaskazyorlar filmlərdə canlandırırlar. Amma bizə elə gəlir ki, aksiyonlar onu edirlər, amma yox. O trükları da bəzən çətin, bəli, bunu kaskadyorlar edirlər. Bu əslində, fransız sözünə götürülüb, Tofiq, hətta mənası da riski sevəndir. Riski sevən. Bəli, riski sevən. İndi o riski sevən biz bəylərlə sizi tanış edəcək, hörmətli tamaşaçılar. Hal-hazırda studiyamızdadılar. Sahin Fərhad, sabahınız xeyir olsun. Və onun dostları Tural Xəlili, Emin Abuşev və Çingiz Cabbarov. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Çir ürəyi yiyən, risk etməyə bacaran dostlarımız. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Xoş gəlmişsiniz, sabahınız. Biz bilirik ki, mən bir qədər tarixi ilə maraqlanmışam. Yəni, bəzi filmlərdə Tokyo aksiyonlar bu işi özəri etmək qərarına gəlirlər, amma təəssüf ki, faciələrlə üzləşirlər. Sonradan qərarına gələ bilər ki, qadağa olunub konkret. Yəni, ki, bu trükları peşəkarlar yerinə yetirməlidir. Kaskadyor anlayışı özünü göstərməyə başlayıb filmlərdə. İndi siz yalnız filmlərdə, seriallarda, roliklərdə, reklam çarxlar. Hansı istiqamətdə çalışırsınız? Mən bir məqama toxunum. Bəzi aktorlar var ki, misal üçün Tom Cruise kimi aktorlar, hansılar ki, artıq peşəkar səviyyədə trükları edirlər, kaskadyor kimi. Cekican uşaqlıqdan, yəni o atmosferdə böyüyüb, amma Tom Cruise sonradan başlayıb. Çox belə təhlükəli. Yəni o filmlərdə, o bəzi filmlərdə o özü edir hamısını. Tom Cruise çox ödümüz təyyarə ilə, vertolyotla, binalardan tullanmaq filmi. Yəni çox təhlükəli. Bax, bilmirdi ki, bunu özü edir. Biz istənilən çəkilişlərdə iştirak edirik. Harada ki, trükular tələb olunur, döyüş səhnəsi qurmaq lazımdır. Orada döyüşçü aktor kimi oynamaq lazımdır. Filmlər, seriallar, əsasən filmlərdə, tarixi filmlərdə olur. İşlərimiz daha çox. Həm müasir filmlərdə də olur. Bu, son zamanlar, ümumiyyətlə, kino industriyada, dünya kino industriyasında daha çox tarixi mövzuya üstünlük verirlər. Misal üçün, Türkiyədə bizim komandamızın bir hissəsi orada Ertuğrul'u işləyir. Misal üçün, Hindistanda işlədik, Hollywood filmləri var. Yəni, bizim komanda, Azərbaycanlı. Bizim kaskazyolları dəvət edir ki, və çünki çox baxılan seriallarda var. Bravo dostlar. Biz beynəlxalq komandadır, Namatistan, sansın ki, burada təmsil edirik Azərbaycanlı. Siz burada harada məktəb keçmişsiniz? Mən 2 il öncə Hollywoodda keçmişəm bu peşəkar kaskadyorluq kurslarını, fərqləmə ilə bitirmişəm. Bizdə bunun ayrıca belə bir məktəbi? Biz bu il istəyirik artıq dünya səviyyəsində bir baza yaradaq ki, təbii ki, öyrədilsin peşəkar. Bu dostlar bir yığacaq sanırsın bir yerə. Bizim komandadır, hansı ki, Tom Cruise filmlərdə işləyib. Komanda bir ki, trük göstərə bilər bizə, maraqlıdır. Biz təbii ki, trük göstərmək burada. Trük göstərmək üçün hazırlanmaq lazımdır. Biz sizə göstərək döyüş xoreografiyasını, misal üçün, sadə zərbələr, ona reaksiyalar göstərir, misal üçün. Bir də zərbə indirənin zərbəsinin daha güclü olmağı üçün daha çox məsuliyyət düşür reaksiya verən tərəfə. Misal üçün, sadə zərbələr var. Qrafikadan istifadə olunur mu müxtəlif effektlərdən? Mənə gəl, bunlar da çox olunur. Mənə gəl, məsələn, aksiyonluq da lazımdır burada. Yəni, o effekti mimikada vermək üçün. Məsələn, tutaq ki, siz vurursunuz və vuruş zamanı reaksiya. Yox, təbii ki, süni alınmamaq üçün orada oynamaq lazımdır. Doğrudan vurursunuz süni alınmamaq üçün, yoxsa necə? Məyyən momentlar var ki, toxunmalıyıq. Çünki toxunmayanda adrenalin olmur, hiss eləmiyiz. Sonra baxın. İndi baxın, yoxsa çox maraqlı idi. Bəli, həqiqət. O Hindistan filmlərindəki rəqsə. Hindistan. Burada artıq aksiyonluq qarda. Necə siz doğrudan da o səslərini çıxardırsınız? Bu da ayrıca bir sənə. Əsas o bay imkilərdə dönüş filmlərində diş, buş o səslər var. Onları sonradan üzərinə qoyuruq. Kombinasiya kimi, misal üçün, göstərin. 3-4 zərbə dayanmadı. Burada artıq operatorun kamera necə işləyəcək, ondan da çox şey əsir. Təbii ki, siz döyüşü çox gözəl döyüş qurmaq olar. Əgər operatorun işi zəifdirsə, o effekti verir. Əlbəttə, baxın, bu cənab elə etdi ki, o reaksiyanı elə göstərdi ki, sanki doğrudan o zərbəni aldı və operator da onu elə göstərəcək ki, sanki doğrudan o zərbələyə verir. Bəs bu qılıncılar nəyə görə? Bu qılıncılar biz ona görə gətirmişik ki, simvolik olaraq, yəni düz göstərərlər indi hal-hazırda. Masovka deyilən böyük bir insanların cəmləşdiyi döyüş səhnələri. Tom Cruise filmində biz iştirak elədik Qazaxıstanda, tarixi filmində. Dostlar, bu cür yavaş edirsiniz orada, axı məncə resiz olmalı yoxsa yox? Biraz canlandırmaq. Çünki adətən döyüşəndə bir-birini axı istəyir. Aha! Sürəti artırdı. Artıq zərbə, bu artıq reaksiyanı mən gördüm, güzəl. İmprovizasiya edeyim bir balaca.
sərbəst. Biz indi qalxansızdır, qalxanlardan da istifadə edirik. Yəni, bu improvizasiyada nəyə görə sürətlə eləmirlər? Çünki həm hərəkət edirlər, həm eyni zamanda axtarışdadırlar. Bu tam seçiləndən sonra xoreografiya, artıq onu bir neçə təkrar eləyəndən sonra... Yəni, o filmdə siz konkret uca bilirsiniz də, nə eləməlisiniz? Təbii ki, yəni, həmin anda, həmin anda. Təbii ki, biz hazırlaşırıq bu sonuç üçün. Filmlər olur ki, 3 ay hazırlaşırıq ki... Effektli alınsın. Məsələn, sizə sinari verilir və siz ona uyğun zaman yayınki tələb edirsiniz ki, siz hazırlaşasınız, yoxsa necə? Təbii ki, zaman, yəni bizdə belə repetisiya çox vacib olmasa, yəni ki... Mən belə başa düşürəm ki, kaskadyor işi ilə məşğul olan, kaskadyorluqla məşğul olanlar mütləq həm idmana birbaşa bağlı olmalıdırlar. Bəli. Həm plastika baxımından, həm döyüş səhnələrindən. Fiziki hazırlıq olmalıdır, elastikli olmalıdır, bir neçə döyüş növlərindən. Mən bugünə qədər artıq 25 ildə döyüş növlərindənəm, məşğul oluram. Ələ də yeni növlər tapıram. İdmançı kimi yox, kaskadyor kimi həyatınızı danışdırır. Açıqı, bilirsiniz, bir az... Hollywood filmlərinin təsiri idi mi yoxsa? Təbii ki, indi biz döyüş növlərini məşğul olmağa başladıq. Yəni, səbəb oldu Bruce Lee filmləri, əsasən Van Damme filmləri. İdman mənim üçün nəyə görə maraqsızdır? Çünki mən orada biraz yaradıcılıq eləmək olmur. Yəni, sən tatamidə hər şey eləyə bilmirsən, ringdə hər şey eləyə bilmirsən, artıq burada... Kaskadyorluq həm də yaradıcılıq. Tutaq ki, götürək uşu döyüşünü və yaxud kung-fu, orada nə qədər elementlər var, gözəl hərəkətlər. Bunlar niyə öyrənirik, əgər göstərə bilmiriksə? Reallıqda, amma kinoda mümkündür. İdmançı aksiyonlar həmişə bu yaradıcı qabiliyyəti ilə seçilir. Öz filmlərin rejissoruzuydu, Chuck Norris onunla birlikdə, yəni həmin... Arnold Schwarzenegger. Schwarzenegger, belə gəlmişdir. Onda da olurdu. Stallone daha çox deyişir. Bəli, Stallone daha çox sevir. Doğru, doğru. Stallone özü necə arıq idi mən fikir verirdim, amma müəyyən sən onun filmlərində Rocky-də, Rocky-də onun... Rocky, bəli, çox. Əməli baxsaydım, o filmi oldu. Ümumiyyətlə, Hind filmlərinə də baxsaq, aktorlar orada bir il ərzində onları hazırlayırlar, fiziki görünüşləri deyişir, yəni olmalıdır. Mənə maraqlıdır, ümumiyyətlə, bax, bu dediyiniz bacarıqlara sahiblənməyən insanlar gəlib müraciət edib, məsələn, deyir ki, mən kaskadyor olmaq istəyirəm, onları qəbul edilirlərmi? Yəni, onları öyrənərək bunu mənimsə bilərlərmi, yoxsa... Baz olmalıdır, nəsə bacaqlı olmalıdır. Sən deyəsən, istəyirsən, kaskadyorla məşğul olasın. Bilirsən, mənə necə, doğrudan da... Bizdə qızlar çatışmır bu sahədə, təbii ki, çox xoş olardı. Xanım kaskadyorlar olurum ya, nadir hallarda. Nadir hallarda olur, hal-hazırda bir qız var, o da yəni... Məsələn, Angelina Jolie o filmlərdə özü edir, Angelina. Müəyyən hərəkətləri eləyirlər. Bilsin necədir, onlardan kontraktlar elə yüksək məbləğlərdir ki, onları riskə atmırlar, misal üçün, onları riskə salmırlar. Problemlər var, müəyyən problemlər ortaq içində. Mən istəyirəm ki, siz bizim filmlərdə də bunu eləyiniz. Biz işləmişik burada Əli və Nino filmində Don Marlioni, sonra Zabitin Şərəfi. Yəni, filmlər olub, gec-gec olur. Sadəcə bu janr burada inkişaf eləmək, biz onun inkişafına çalışırıq. Amma yavaş-yavaş bizdə də o döyüş elementləri artır. Çünki sizi əgər Türkiyəyə, sizi əgər sizin komandanızın özləri Bollywooda dəvət edirlərsə, bunun özü gözəl bir göstəricidir. Və biz istəyirik ki, bizim komanda ilə bizim kino industriyamıza da xidmət edəsiniz. Biz də çox istəyirik, çox istəyirik ki, xüsusən Azərbaycan tarixindən filmlər çəkilsin, dünya səviyyəsində göstərir. Biz dünya tarixinin filmlərində işləyirik, onu yaxşı olar ki, Azərbaycanda da olsun. Məsələn, mən hələ də arzulayıram ki, Şah İsmail Xətaiyə həssis olmasa, həmin o səfəvilər dövrünüzün əks etdirən, döyüş, əsələ o, həmin o abuhavanı, məncə edə bilərsiniz o. O filmi canlandırsınlar. Bilirsən, o abuhava tamam başqa idi. Müasir filmlərdə də indi.